bizi irəliyə aparan milli ruh bu qələbəni təmin etdi. Şuşanın azad olunması faktiki olaraq Ermənistan ordusunun və Ermənistan dövlətinin çökməsi deməkdir. Çünki ondan bir gün sonra Ermənistan məcbur olub bizim şərtlərimizə əsasən formalaşmış kapitulyasiya aktına imza atıb və biz bir güllə atmadan Laçın, Kəlbəcər və Ağdam rayonlarını geri qaytardıq. Təsadüfi deyil ki, Şuşanın azad edilməsi günü 8 noyabr günü Azərbaycanda rəsmi dövlət bayramı elan edildi, zəfər bayramı elan edildi və hər il bu bayramı biz qeyd edəcəyik. Şuşa Azərbaycan xalqının milli sərvətidir. Bu yaxınlarda Şuşanı Azərbaycanın mədəniyyət paytaxtı elan edilməsi bunu bir daha göstərir. Şuşa qədim Azərbaycan şəhəridir. Gələn il biz Şuşanın 270 illiyini qeyd edəcək. Pənah Əli xan 1752-ci ildə Şuşanın təməlini qoyub və o vaxtdan işğal dövrünə qədər həmişə Azərbaycanlılar bu şəhərdə yaşayır. Və nə qədər ermənilər çalışsalar da Şuşadan Azərbaycan ruhunu silə bilmədilər. Bəli, binalar dağıdıldı. Məscidlərimiz mənfur düşmən tərəfindən dağıdıldı. Tarixi abidələrimiz dağıdıldı. Ancaq Şuşa Azərbaycan ruhunu qoruya bildi. Şuşa 28 il yarım əsarətdə idi. Ancaq əyilmədi, sınmadı. Öz ləyaqətini qorudu. Milli ruhunu qorudu. Azərbaycan ruhunu qorudu. Və əminəm ki, siz əziz dostlar, bax buraya bir çoxlarınız işğaldan sonra birinci dəfə gəlirsiniz. Bunu görürsünüz, bunu hiss edirsiniz. Mən artıq üçüncü dəfədir Şuşadayam və demişəm ki, hər dəfə bura gələndə burada qalmaq istəyirəm. Buradan ayrılmaq istəmirəm. Şuşanın özünə məxsus aurası var. Dünyada Şuşaya bənzər şəhər mən görməmişəm. Bəlkə də yoxdur. Və bugün Azad Şuşada biz yığışmışıq. Uzun fasilədən sonra bugün Cıdır düzündə Azərbaycan muğamı səslənəcək. Uzun fasilədən sonra biz Şuşada bu gözəl musiqi bayramını qeyd edəcəyik. Bugün sözün əsl mənasında musiqi bayramıdır. Bəli, biz 8 noyabrda Şuşaya döyüşərək, vuruşaraq, qan tökərək qayıtmışıq. Ancaq bugün Azərbaycan mədəniyyəti, Azərbaycan mədəniyyətinin görkəmli nümayəndələri Şuşaya qayıdıblar. Və bu qayıdış reallıqdır və bu reallıqla hər kəs hesablaşmalıdır. Bundan sonra biz Şuşada əbədi yaşayacaq və Şuşanın bərpa edilməsi artıq başlanmışdır. Verilən göstərişlər yerinə yetirilir. Artıq yuxarı Gövhər ağa məscidi təmir edilib və sabah orada bayram namazı qılınacaq. Festivalın məhz Ramazan bayramı ərəfəsində təşkil edilməsi də təsadüfidir. Biz öz dini, milli, mənəvi köklərimizə bağlı olan xalqıq. Əks təqdirdə heç vaxt biz İşğala son qoya bilməz. Biz bütün bu illər ərzində bir amalla yaşamışıq. Torpaqları azad edək, ədaləti bərpa edək, milli ləyaqətimizi qoruyaq və buna nail olduq. Və bugünkü tədbir bir daha onu göstərir ki, biz Şuşaya qayıtmışıq və bundan sonra əbədi yaşayacaq. Və bərpa işləri başlayıb, mən artıq qeyd elədim, Yuxarı Gövhər ağa məscidi artıq təmir olunubdur. 5 il bundan əvvəl Cocuq Mərcanlı işğaldan azad olunandan sonra orada mən Şuşa məscidinin bənzəri olan məscidi tikdirdim.
Və o vaxt məscidin açılışında demişdim ki, gün gələcək, biz Şuşada məscidləri bərpa edəcək və yeni məscidlər tikiləcəkdir. Və bugün Ramazan bayramı ərəfəsində Şuşada yeni, möhtəşəm məscidin təməli qoyuldu. Bugün ermənilər tərəfindən qurudulmuş Natavan Xanqızı bulağından su gəldi. Bütün bunlar böyük rəmzi məna daşıyır. Bax, bizim qayıdışımız budur. Biz Şuşanı quracaq, bərpa edəcəyik. Mənfur düşmən isə Şuşanı dağıdırdı. İndi siz indi burada olan vətəndaşlar, dostlar görəcəksiniz, indi gəzəcəksiniz, görəcəksiniz. Hansı dağıntılara Şuşa məruz qaldı. Amma yenə də deyirəm, biz Şuşamızı, Ağdamımızı, Cəbrayılımızı, Füzulimizi, Zəngilamızı, Qubadlımızı, Laçınımızı, Kəlbəcərimizi qəlbimizdə yaşatmışdıq. Dağılmış məscidləri biz bərpa edəcəyik, amma o məscidlər bizim qəlbimizdə ucaldılmışdır işğal dövründə. İndi isə biz burada Cıdır düzündə hər bir Azərbaycanlı üçün müqəddəs olan yerdə yığışmışıq və bu musiqi bayramını, bu birlik bayramını, bu qayıdış bayramını, bu ləyaqət bayramını qeyd edirik. Yaşasın Şuşa, yaşasın Qarabağ, yaşasın Azərbaycan!